Bəli, baxın, bütün bu görülən tədbirlərin hamısı dövlət tərəfindən atılan addımlara dəstək kampaniyası çərçivəsində həyata keçirilir. Məqsəd isə birdir, sizi qorumaq. Biz televiziya işçilərinin də əsas vəzifəsi sizi rəsmi məlumatlarla tanış etməkdir. Yalnız rəsmi məlumatlara inanmalı. Əbəs yerə panika etməməli və bəzi işbazların tələsinə düşməməlisiniz. Sizi buna çağırırıq. Belə hallardan birinin qarşısı alınıb. Belə ki, Şəmkir rayonunda koronavirus haqda yalan məlumat yayan qadın həbs edilib. Bu barədə Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Gəncə regional qrupundan məlumat verilib. Məlumata görə WhatsApp sosial şəbəkə istifadəçisi olan bir qadın həmin şəbəkə vasitəsilə koronavirus pandemiyası ilə əlaqədar güya Şəmkir rayonu ərazisində vəziyyətin ağır olduğunu, Gürcüstanın Marnaul rayonundan Azərbaycana gəlmiş bir ailənin 700 binin virusa yoluxması haqda reallığı əks etdirməyən və cəmiyyətdə çaşqınlıq yarada biləcək uydurma məlumatlar yayıb. Sözü gedən səsiyası ilə əlaqədar Şəmkir rayon polis şöbəsində araşdırmalara başlanılıb, həyata keçirilən müvafiq tədbirlərlə həmin qadının Gəncə şəhər sakini 1979-cu il təvəllüdlü Elmira Məmmədqızı Məmmədova olması müəyyən edilib və o aidiyyatı üzrə rayon polis şöbəsinə dəvət olunub. Daha sonra onun əməlinə hüquqi qiymət verilməsi üçün barəsində toplanmış materiallar rayon məhkəməsinə göndərilib. Məhkəmə onun barəsində inzibati həbs qərarı verib. Bilmədən eləmişəm, amma yenə də bu səhvdir. Narahat etdiyim insanlardan da üzr istəyirəm. Həqiqətən bu bilərək olmayıb, sadəcə atamı qorumaqdan ötürü, ailəmi qorumaqdan ötürü tək bir insana, ailə üzvümüzə, qardaşımın yoldaşına göndərmişəm.